Bakıda diplomatik korpusdan oğurluq edilib. Qafqaz infonun əldə etdiyi məlumata görə, Əfqanistanın Azərbaycandakı səfiri Xeyrullah Spelanayev polisə müraciət edərək bildirib ki, Yasamal rayonunda yerləşən Əfqanistanın Azərbaycandakı səfirliyinin inzibati binasından oğurluq olub. Belə ki, səfirin iş otağının stolunun siyirməsindən 35.255 dollar, təxminən 59.933 manat pul oğurlanıb. Faktla bağlı cinayət işi başlanılıb, istintaq aparılır.